Salam, hər vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşləri. Bugün Gol TV'də AFFA U13 liqasında turun mərkəzi prinsipial görüşünü sizlərə təqdim edirik. İnanırıq ki, bugün gözəl futbolla oyuncular öz azarkeşlərini sevindirəcək. Ulduz sabah qarşılaşır. U13 liqasının 3-cü turunun sonuncu qarşılaşmasıdır. Komandaların heyətlərini sizə təqdim edirəm. İlk növbədə sabahdan başlayır. Qapıda 23 Mehdi Yeliyev, 7 Rəhim Həsənov, 9 Mehdi Qurbanlı, 22 Rəcəb Əzizov, 27 Ali Aliyev, 28 Nihat Manafov, 77 Ayxan Hüseynli, 88 Yusif Ağaquliyev, 99 Timur Hacıyev. Komandanın baş məşqçisi Şahin Zeynalovdur. Ulduzda 12 nömrə Əbdülxaliq İbrahimli qapçıdır. 5 Hüseyin Süleymanlı, 4 Yüzasif Əskərli, 6 Əhməd Verdiyev, 7 Tunar Əliyev, 8 Uğur Hüseynli, 10 Zülfüqar. İndi sabah futbolçuları topu qazanırlar. İçəriyə doğru qapıya zərbə və top qapıdadır. Görüşün ikinci dəqiqəsində sabah futbolçuları erkən qola sevinir. Nihat Manafov topu qüvvətli zərbə ilə bütün əsəbini, hirsini topdan çıxarır və bu cür qolla yadda qalır Rəhim Həsənov. Burada məhsullar ötürmələ yadda qalmışdı. Vurulan qolun təkrarı bizlərə bir daha təqdim olunur. Rəhim irəlidə pressing təqdim etdi. Yusif, Teymur və sonda Nihat bu cür qüvvətli zərbə ilə hesabı açır. Ulduz komandası ikinci dəqiqədə mərkəzə dəvət olunur. Görüş başlayanda artıq Ulduz hesabda geriyə düşür. Heyətlər isə təqdim etməyə imkan vermədi daha doğrusu. Nihat davam edirik. 10 Zülfüqar Allahverdiyev, 11 Fərahim Kazımlı, 17 Oktay Ələkbərovdur. Komandanın baş məşqçisi Vüsal Rüstəmovdur. Ayxan out atışını yerinə yetirməyə hazırlaşır. Ali ondan ötürmək istəyirdi. Hüseyin Tunar topu irəli vurur. Fərahimə top çatmır. Kapitan Rəcəb top uzaqlaşdırmışdı. Geriyə Mehdi. Sol cinaha doğru ötürmə. Burada Ayxan var idi outdan. Sabah topu oyuna daxil etməyə hazırlaşır. Ayxan hələ ki artıq başlamaq lazımdır. Kimə ötürmə verəcəyini düşünür. Ulduzun isə inanılmaz pressingi var. Və nəhayət topu qazanırlar. Kapitan Oktay Ələkbərov Ulduzun kapitanıdır. Rəhim geri götürmə. Yusif keçdi rəqibinə. Yusif sağdan sol cinaha doğru ötürmə. Nihat Manafov top ondan keçdi artıq. Hüseyin burada sona qədər oynayır. Əbdülxaliq topu irəli vurur. Rəcəb Teymurla oynayır. Oyunu idarə edən hakimləri sizə təqdim etmədim. Əli Cəbrailov və Vüsal Balaşovdur. Uğur yaxşı keçdi rəqibini. Ötürməsi 2013 təvəllüdlü uşaqlar arasında 10 sürətli futbolçu adı çəksəm, məsələ o sıralamada Uğur Hüseynlinin adı var. Ondan topu almaq bir qədər çətin işə çevrilib. Hörmətli tamaşaçılar, oyunu izləyənlər arasında Azərbaycan Respublikasının əməkdar məşqçisi Elnur Zeynalov da var. Onu da sizin diqqətinizə çatdırıram. Cərimə zərbəsindən Hüseyin Süleymanlı topu oyuna daxil edəcək. 5 nömrəli oyuncu da olduqca qüvvətli zərbələri var. Amma yəqin ki bu dəfə içəriyə doğru ötürmə izləyəcək. 2 nəfər var. Canan Sətta hakim hələ ki indi zərbəyə icazə verir. İçəriyə doğru yer ötürmə. Qarışıq bir vəziyyət var. Fərahimin önünə düşdü qapı istiqamətini və top qapıdadır. İnanılmazdır. Top istiqamətini dəyişsə də qolun adını dəyişmir. Fərahim Kazımlı bu cür qolla hesabı bərabərləşdirir. Çox çəkməli görüşün 10-cu dəqiqəsində. 8 dəqiqə sonra hesab bərabərləşdi. Təkrar bizlərə bir daha təqdim olunur.
Top burada Rəcəbin üzünə dəymişdi. Qarışıq bir vəziyyət yaranmışdı. Küncdən zərbə ilə Teymur Hacıyev topu oyuna daxil etməlidir. Dəliyyət doğru ötürmə. Müdafiəçilər topu uzaqlaşdırır. Ali Tunar topu rəqibdən aldı. Sürətli əks hücuma çıxmaq olardı, amma Yusif buna imkanı vermir. Mehdi topu irəli vurur. Yoxdur oyundan kənar vəziyyət. Əbdülxaliq hər şey burada onun üçün yaxşı qurtarır. Künc zərbəsi ilə Sabah hücumunu davam etdirəcək. Daha bir künc zərbəsi. Nihat topu oyuna daxil etdi. Teymurdan qapıya zərbə. Əbdülxaliq yaxşı oynayır. Topun qarşısını kəsir. Təhlükəli zərbə idi. Sabah yenidən hesabda önə çıxa bilərdi. Hakim səhv etmirəmsə oyundan kənar vəziyyət qeyd aldı bu epizodda. Sabahın pressingi var. Bəli, Əhməd avtosunu yerinə yetirdi. Tunar yenidən Ulduz. Tunar topladı. Kapitan Rəcəb özünü yetirir və topun qarşısını kəsir. Hüseyin. Oktay. 10 nömrəli oyuncu Zülfüqar. Keçdi rəqibini, yerdə qalır və hakim qayda pozuntusuna qeydə alır. Epizoda daha yaxın idi. Baxa bilmirəm, oyuna baxa bilmirəm ona görə. Cəlmə zərbəsini Hüseyin Süleymanlı yerinə yetirəcək. Başa salmadım, deyib bir də baxacam. Ha, necə elə oldu? Kimə dəyər? Cəlmə zərbəsindən Hüseyin az öncə sol cinahdan yeni etilən cəlmə zərbəsindən sonra hesab bərabərləşmişdi. İçəriyə doğru ötürmə Fərahim. Bu dəfə də Fərahim. Amma bu dəfə qapçı ona mane olur. Əbdülxaliq başlayır. Zülfüqar. Uğur keçdi. Sürət hesabında rəqibi Uğur topladı. Oktay'a ötürmə, amma Oktay topa yetişmədi. Tunar. Yusuf'un qarşısında Tunar hərəkət topladı. Avvalcı hərəkətlər sona qədər. Yusuf bu epizodda onu izləyir. Sabah yox, əks hücum qurmaq üçün gözəl bir imkan var. Sol cinaha doğru ötürmə. Əhməd topu qarşılayır. Zülfüqar. Solda oynuyor Tunar. Rəqibinə keçməyə çalışır. Mehdi onun qarşısını kəsir. Geri ötürmə, out. Top meydanı tərk etdi. Sabah başlayır. Rəcəb. Uğur topu qazanır. Uğur. Yenidən sürətli işə salır. Ötürmə Tunar istiqamətinə. Tunar artıq içəridədir, qapıya zərbə və bu dəfə hissə ilə nail olur, topu qapıdan keçirir. 2-1. Sabah geri dönüş edir. İkinci qolu, üzr istəyirəm, Ulduz geri dönüş edir, ikinci qolu vurur. Tunar Əliyev. Sabah hesabı açmışdı. Uğur baxın burada nələr etdi, ötürdü. Yusif burada Tunara mane olmağa çalışırdı, amma bunu sona qədər edə bilmədi. Ulduz hesabı öz xeyrinə dəyişdi. İləriyə doğru ötürmə, yaxşı ötürməkdir. Ali qapıya yox, ötürmə etmək qərarını verdi, amma bəlkə də qapıya zərbə vursaydı daha gözəl olardı. Ulduz. Daha bir onların hücumu izledik yenidən. Zülfüqar. İçəriyə ötürmə. Mehdi hücumun qarşısını kəsir. İçəriyə baxdı. Qapçı Mehdi. Rahim istiqamətlə edilmiş bir ötürməydi. Tunar. Kapitan. Oktay geriyə oynuyor. Yüzarsif. Və hakim ilk hissənin başa çatdığını bildirir. Qısa fasiləyə ayrılırıq. Bir daha hər vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşlər. AFFA U13 liqasında Ulduz Sabah görüşünün
ikinci hissəsi bizlərə təqdim olunur. İlk hissədən sonra Ulduzun üstünlüyü var. Görüşün ikinci dəqiqəsində Sabah hesabı açdı. Nihat Manafovun qoluna Tunar Əliyev və Fərahim Kazımlı cavab verdi. İlk hissə çox həyəcanlı keçdi. Hər iki komandanın hücumlarını izlədik. İnanırıq ki, ikinci hissədə ilk hissənin təkrarı olacaq. Tunar cəlmə zərbəsindən topu oyuna daxil etməli. Hakim artıq zərbəyə icazə verir. Tunar qapıya zərbə təhlükəli alınır, amma o topu qapının yanından vurur. Bu görüşdə Teymur Hacıyev hesabı bərabərləşmə cəhdləri qapçı Ömər İskəndərli topu dərhal irəli vurur. Yenidən Uğur istiqamətinə Uğur və nələr baş verdi? Ulduz daha bir gol vurur və 3-1 oldu artıq hesab. Statema golu vurur. Said Statema 16 nömrəli futbolçu oyuna sonradan daxil oldu artıq. 2 topluq fərq var, görək. Sabah bunlardan qaldıra biləcəkmi? Ötürmə. Əli yenidən geriyə, qapıcı dəyişir. Baş verir. İbrahim Zamanov artıq oyundadır. Sabah buraxılan qollardan bir nəvəl çıxmağa çalışır. Oktay top aldı. Oktay qapıya zərbə vurur və İbrahim Zamanov topun qarşısını kəsir. İkinciden zərbə yerinə yetirməlidir. Artıq görüşün də sonlarına doğru gedirik. Düşünürəm ki, Ulduz böyük ölçüdə qələbəni təmin edib. Əgər görüşün sonlarında Ulduz ard-arda 2 gol buraxmasa, bu da o qədər də inandırıcı görünmür. Cəlmə zərbəsini Sabah yerinə yetirəcək. Əkbər Eyvazov komandanın yeni futbolçularından biridir. Sol ayağı ilə birbaşa qapıya zərbə təhlükəli alınır. Və bitdi. Görüş bitdi. Ulduzu qələbə münasibəti ilə təbrik edirik. Sabahı isə növbəti oyunlarda uğurlar arzu edirik. Hörmətli tamaşaçılar, hər iki komandaya gözəl oyuna görə təşəkkür edirəm, amma rubrika sadiq qalaraq hər komandadan bir nəfəri oyunun ən yaxşısı seçirəm. Sabahda Sabahın heyətində 27 nömrəli oyunçu Ali Aliyev, oyunun ulduzu isə Ulduzun 8 nömrəli futbolçusu Uğur Hüseynlidir. Hörmətli tamaşaçılar, görüş bitdi. Sağ olun, salamat qalın.